Əl-Əsr, Axşam çağı surəsi. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. Vəl-əsr innəl insənə ləfî xusr. And olsun axşam çağına, həqiqətən insan ziyan içərisindədir. İlləl-ləzīnə əmənu və amilu's-salihati və təvâsav bil-haqqi və təvâsav bis-sabr. Yalnız iman gətirib yaxşı işlər görənlər, bir-birinə haqqı məsləhət görənlər və bir-birinə səbirli olmağı məsləhət edənlərdən başqa.